Gəncədə ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə şəhərin Dədə Qorqud prospektində qeydə alınıb. Hərəkətdə olan Mercedes markalı mini avtomobilinin sürücüsü idarə etməni itirib və maşın yaşayış binasının divarına çırpılıb. Hadisə nəticəsində sürücü Vüsal Bəhərəmov və sərnişin Vüsal Bəhmənov ağır xəsarət alaraq xəstəxanaya çatdırılıblar. Ancaq xəstəxanada məlum olub ki, sürücü yolda olarkən ölüb. Faktla bağlı araşdırma aparılır.